Ağcabədidə dəhşətli ailə faciəsi yaşanıb. Ata və az yaşlı qızı Kür çayında boğularaq ölüblər. Ətraflı gəlin süjetdən izləyək. Hadisə Kür çayının Ağcabədi rayonunun Nəcəfqulubəyri kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Zərdabın Qorubağı kənd sakini Vaqif Süleymanlı 6 yaşlı qızı Səma Süleymanlı ilə Kür çayı sahilində dincəlirmiş. Bu zaman ata qızının suya düşdüyünü görüb və onun ardınca özünü suya atıb. Təəssüf ki, qızını xilas etmək istəyən ata özü də övladı ilə birgə boğularaq dünyasını dəyişib. Çatçamada görüb onu, bu motorda işləyirmiş. Sonra çıxıb gedib oradan çayı götürüb gətirib burada uşaq ilə gəlib burada. Çay da qaynadı içirlər. Və motorda işlədiyi yeri bir də görüb uşaq axıb. Uşağı da çağırdıb tutub tutmağına. Çağırda bilmir, batıb. Ondan sonra keçə motor gəldi, qarşı gecə aləm çağırdan mı? Tapanmadı. Baş qarşı yəqin ki, bu uşaq nəzarətdən çıxıb düşüb suya. Özünü atıb, ata özünü atıb tutub tutmağına çıxarda bilmir. Hazırda ata və qızın axtarışları davam etdirilir. Vahid Fəxri, Fidan Səfər, Ağcabədi, Zərdab.